Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Mən informatika müəllimi Şəlalə Qoçuyeva. Bugün sizlərlə birlikdə 7 iyun 2026-cı il tarixində keçirilmiş Dövlət İmtahan Mərkəzinin birinci qruplar üçün olan blok imtahanının informatika suallarının izahına birgə baxacağıq. Vaxt itirmədən başlayaq 61-ci sualda. Deyirik ki, müxtəlif ölçülü video fayl və informasiya həcmi 17 kilobayt olan bir mətn faylı var və bunlar da klaster ölçüsü 8 kilobayt olan bir diskdə 6 klaster yer tutub. Deyir, böyük həcmli video fayl diskdə neçə kilobayt yer tutar? Gəlin əvvəlcə mətni yerləşdirək. Çünki biz bilirik ki, bir klasterda bir fayl ola bilər. O zaman gəlin görək mətn faylımız nə qədər klaster tutacaq. 17 kilobaytı bölərəm bir klasterin tutumu olan 8 kilobaytı. Bu da verər mənə 3 dənə klaster. Yəni mənim 6 klasterımın 3 dənəsi sırf mətn üçündür. Onda yerdə qalan 3 dənə klasterda nəzərə alınacaq video fayllar üçün. Və məndən bu videolardan ən böyük tutumlusunu istəyir, həcmi böyük olan. Onda belə çıxır ki, mənim bu videolarımdan bir dənəsi 2 klasteri tutar, bir dənəsi də 1 klasteri tutar. Və bir klasterımın tutumu 8-dir, onda 2 dənəsinin tutumu da eləyəcək 16 kilobayt. Doğru cavab A variantı. 62-də deyir, düzgün IP ünvanı müəyyən edin. Deməli, biz bilirik ki, IP ünvanı 4 hissədən ibarət olmalı, nöqtə ilə ayrılmalı və maksimum 255-ə qədər olan ədədlərdən istifadə oluna bilər. Başlanğıcı isə 0 ilə başlaya bilməz. Deməli, A variantında 5-li hissə var, getdi. B-də, C-də və Y-də 255-dən böyük olan ədədlər iştirak edib getdi. Doğru cavab qalır D variantı. 63-cü suala baxaq. Deyir ki, D2 xanasında yazılmış düsturu Y3 xanasına köçürdükdə hansı düstur alınır? D2-dən Y3-ə gedəndə sütunlar bir vahid, sətirlər də həmçinin bir vahid artar. O zaman gəlin düsturumuzu sürüşdürək. A2 xanası olacaq, deməli. B, dollar 2 var deyə 2-nin qabağında dollar var, dəyişmir. Üstə gəl. B-nin qabağında dollar var, dəyişmir. 3 olacaq 4. Üstə gəl. C1 mütləq ünvanında olduğu kimi qalır. 2 də sabit ədəddə olduğu kimi qalır. Bu da hardadır? D variantı. Neçə qiyməti hesablamağa ehtiyac yoxdur. Həmçinin burada mütləqliyə görə də variantları çıxdaş eləmək olardı ki, məsələn C1 burada mütləq ünvandır, amma C və Y variantlarında C1-i D2 ilə verib gedər. A variantında 2-nin əvəzinə burada sabit qiyməti 3 eləyib gedər. B ilə D-nin arasında qalıb, onu da sürüşdürməyə görə seçmək olur. Sonra 64-cü sual deyir, Python dilində yazılmış proqram icrası zamanı hansı ən böyük natural ədəd daxil edilməlidir ki, 256 ədədi çap olunsun. 256 çap olunub B-nin qiyməti olaraq. Biri 1 vurulsun 4-ə neçə dəfə öz-özünə vursaq 256 alarıq 4 dəfə. Deməli, burada dövrlərin sayı 4 dəfə təkrarlanıb. O zaman biz tapmalıyıq ki, biz A-ya ilkin qiymət nə verməliyik ki, bunu 2-yə böləndən sonra tam hissəsi 1-dən böyük olsun. Deməli, bu dövr 4 dəfə təkrarlanıbsa, gəlin belə eləyək də, n hansı qiymətləri alıb 4 dəfə təkrarlanıb? Bir dəfə 4 olub, sonra 16, sonra 64, sonra da 256 qiymətini alıb. Yaxşı, bu haçan bu dövrdən çıxıb? Nə vaxt ki, belə deyək, A bölü 2-nin qiyməti 1 olubsa, 1 1-dən böyük deyil deyə dövrdən çıxıb. Yəni, belə deyək də, bir qiyməti daha sonra mən nəyi 2-yə bölsəm 1 alaram 3, nəyi 2-yə bölsəm 3 alaram 7, nəyi 2-yə bölsəm 7 alaram. Belə deyək də, ən kiçiklərindən işləyirik 15. Daha sonra nəyi 2-yə bölsəm 15 alıram 31 və bir qalıqlı olandan işləyirik də və nəyi 2-yə bölsəm 31 alaram. Deməli, 63-ü. Fikir verin, hər biri 2-yə bölünür və bir qalıqla artır. Məsələn, 3-ü 2-yə böləndə 1, 7-yi 3-ə böləndə yenə 7-ni 2-yə böləndə tam hissəmiz 3. 15-i 2-yə böləndə tam hissə 7. 31-i 2-yə böləndə tam hissə 15. Həmçinin 63-ü də 2-yə böləndə tam hissə 31. Onda elə ən böyük natural qiymət 63 olacaq. Həmçinin bu tipli sualda belə məntiqlə tapmaqda çətinlik çəkirsə, yəni variantla da eləyə bilərdi. Zaten ən böyük 65-dir. 65 ödəməyəndə olacaqdı cavab 63-ü yoxlayıb tapacaqdınız.
Daha sonra 65-ci sual deyir ki, şagirdlər haqqında bir baza verilib. Deməli deyir ki, bu bazaya əsasən 7-ci sinifdə oxuyanlardan hansı uşaqların boyu 160 sm-dan böyükdür? 7-ci sinifdə oxuyanların sinif aidiləri 5, 6, 7 və 9-dur. O zaman gedək bu aididə olan uşaqları seçək. 5, 6, 7 və 9. Boyu 1.60-da 160-dan böyük olanlar seçdik. Burada neçə nəfərdədir? 3 nəfərdə. Bizdən də deyir neçə şagird ödəyir bu şərti? 3 nəfər. Doğru cavab Y variantı. 66-cı sual, deməli A-nın 45, B-nin qiyməti 98. Deməli 98-i bölür A-nın qiyməti olan 45-ə düşür 2 dəfə, 2-ni də ona qalıqla bölür, qalır 2. Deyir indi A-nı, yəni 45-i 2-yə böləndə qalıq 1-ə bərabərdirmi? Hə. İf ödənirsə, onda aşağıdakı elsin üzərindən xətt çəkirəm. Sonra B bərabər olur B, yəni 98 bölünsün C-nin qiyməti 2. Bu da eləyir 49. Artıq B-nin köhnə qiymətini atıram. Yeni qiyməti 49. Deyir 49-u 2-yə böləndə qalıq 1-dirmi? Hə. Onda elsi atıram. B bərabər olur 49 üstəgəl 1. Eləyir 50. B-nin köhnə qiymətini atıram. Yeni qiyməti 50-dir. Sonra aşağıda bir dənə də ifim var. Deyir B-nin qiyməti, yəni 50 böyükdür A-nın qiyməti olan 45-dən. Hə, bu if ödənir, el satıram və print A ilə 45 ilə B-nin qiyməti 50-ni toplayır. Bu da verir 95. Doğru cavab A variantı. Sonra 67. Deyir, bu cümlənin informasiya həcmi arasındakı uyğunluğu müəyyən edin. Deməli, əvvəlcə biz baxmalıyıq ki, bu cümlədə neçə simvol var. Ümumi saysaz hərflər, boşluqlar, hamısı bir yerdə 64 simvol var. Və bilirik ki, Unicode-da bir simvolumuzun həcmi 2 bayt, ASCII-də isə bir simvolumuzun həcmi 1 baytdır. O zaman Unicode-da 64 simvolumuz olacaq 128 bayt, ya da ki, 210 bit. ASCII-də isə bir simvol 1 baytdır deyə olacaq 64 bayt, ya da ki 209 bit. Bu uyğunlaşdırmanı həyata keçirəcəyik. Onda 1-ə uyğun gələcək C-Y, 2-yə isə deməli A, D. Doğru cavab C variantı. Daha sonra keçən növbəti sual 68 deyir, Balqart icrası nəticəsində K dəyişəninin qiymətini müəyyən edin. Baxıram ki, bu N-in -100-dən 100-ə qədər qiymətlərində davam edir. Yəni 201 dəfə dövr eləyəcək. Əlbəttə ki, biz burada 201 dəfə dövr eləyə bilmərik axı. Bu haçan K-lar bizdən K-nın qiymətini istəyir. Bu da K-nı haçan hesablayıb. Nə vaxt ki, X-in qiyməti, yəni X-də nədir bizdə? 79 çıxın, belə X bərabər 79 çıxın, vurulsun S-in qiyməti. S nədir? N çıx 48. Deməli, haçan bu hasilin qiyməti 0-dan böyük bərabər, daha doğrusu 0-dan kiçik bərabər olacaq. O zaman bu nə edir? Məsələn, X-in qiyməti 0-dan böyükdürsə, o zaman hə qoluna gedir və K bərabər K plus 1-dən K-ları sayır. Yox, əgər X-in qiyməti 0 və ya 0-dan kiçik olarsa, o zaman yox qoluna gedir. Yəni K-ya bir qarışacağı olmur. O zaman bizə nə lazımdır? Bu hasilin qiymətinin müsbət olması lazımdır. Yəni biz baxmalıyıq ki, 79 çıxın vurulsun N çıx 48 hasili N-in hansı qiymətlərində müsbət qiymət alacaq? Yəni burada məntiq buydu. Bunu hesablayıb çıxartmaq lazım idi. O da baxarıq ki, bu hasilin 0-dan böyük olması üçün nə lazımdır? Bu hansı aralıqda ödəyir? 48, 79 belə deyək, intervalında bu N-in qiymətləri alanda bunu hasilin qiyməti nə olacaq bizdə? Müsbət olacaq. O zaman yəni N-in qiyməti daxildir bu aralığa. O zaman bu aralıqda olanda element sayını tapanda 79 çıx 49 çıxılsın bir düsturu ilə tapacağıq. Bu da neçə verir bizə? Daha doğrusu 48, 79 parçası üzr istəyirəm. Bu da verəcək bizə neçə? 30. Doğru cavab A variantı. Yəni burada cədvəl qrup hesablamağa heç ehtiyac yox idi. Daha sonra 69-cu sual deyir ki, web səhifədə əks olunacaq siyahı haqqında düzgün fikirlər. Deməli, burada əgər all tag-indən istifadə olunubsa, bu nömrələnmiş siyahıdır və sonuncu elementi də boldun B tag-in içindədir deyə qalın şriftlədir. Deməli, bu nömrələnmiş siyahıdır və sonuncu elementi də qalın şriftlə yazılıb. Doğru cavab E variantı.
Daha sonra 70-ci sual deyir ki, bu verilənlər bazasına əsasən bu sorğuya hansı nömrəli yazılar cavab verər? Deməli, gəlin mötərizəni quraq. Deməli, deyir ki, biologiyası 20-dən kiçik olanlar. Biologiyası 20-dən kiçik olanlar birinci sətirdir. Sonra üçüncü sətir, dördüncü sətir, beşinci sətir, sonra and, not, riyaziyyatı 20-dən böyük olanlar, hətta biz buna belə baxarıq, not deməkdir, not, riyaziyyat böyükdür 20. Bu o deməkdir ki, riyaziyyatı 20-yə ya bərabər olanlar, ya da 20-dən kiçik olanlar. Elə birbaşa o formada da yaza bilərik. Deməli, riyaziyyatı bizə nə lazımdır? 20-dən, 20-yə bərabərlər və yaxud da ki, 20-dən kiçiklər. Bu da ödəyir 3-cüdə, 5-cidə. Deməli, 3, 5. Sonra bu mötərizəni bağlayaq. Or. Sonra digər mötərizəmizi açaq. Fizikası 15-dən yuxarı olanlar hansılardadır? 2, 3, 4, 5 və 7-ci sətirlər. Bunu da ənd eləyir. Nə ilə? Kimyası 20-dən böyük olanlar. 1, 4, 5. Aha, bunları ödəyir. İndi gəlin birinci mötərizəmizi kəsişdirək. 1, 3, 4, 5 ilə 3, 5 kəsişəndə 3 ilə 5 də kəsişir. Or. 2, 3, 4, 5, 7 ilə də 1, 4, 5 kəsişir. Harda? 4 və 5-də. Və 3, 5 ilə də 4, 5-i birləşdirəndə olur 3, 4, 5. Doğru cavab C variantı. Daha sonra 71-ci suala baxaq. Deyir ki, doğru olmayan fikirləri seçin. Deyir, bütün yaddaş qurğuları sistem lövhəsi üzərində, yəni ana lövhə üzərində yerləşir. Xeyr, bu yanlışdır. Məsələn, HD, DSSD bunlar ana plat üzərində deyil axı. Bir yanlışdır. 2-də deyir home, end, sonra page up, page down, kursorun idarə olunma klavişlərdir. Bu düzgündür. 3-də deyir ki, plot deyir, məlumatları kompüterə daxil edir. Xeyr, biz demişik hansı periferiya qurğusu P ilə başlayırsa onlar xaric etmədir. Yəni 3 yanlışdır. 4-də deyir RAM daxili yaddaş qurğularından biridir, doğrudur. 5-də deyir nüvə mərkəzi prosesorun bilavasitə hesablama işlərini görən hissəsidir. Deməli, bu da doğrudur. Deməli, bizdən doğru olmayanları istəyir. Doğru olmayanlar olacaq 1, 3, Y variantı. Sonra 72-ci sual deyir ki, 72 üstü 2 onluq ədədinin ikilik say sistemindəki yazılışında sıfırların sayı birlərin sayından nə qədər çoxdur? Bunu ən rahat formada necə eləyərik? Gəlin yuxarıdan yazaq. Deməli, 72 üstü 2-ni necə yazaram? Yazaram bunu 64 üstə gəl 8-in üstü 2 kimi. Bunu da sadələşdirsəm olacaq. Deməli, 2 üstü 6 üstə gəl 2 üstü 3-ün üstü 2. Bunu da A plus B-nin kvadratı kimi müxtəsər vurma düsturu ilə açsaq. 2 üstü 12 üstə gəl 2 üstü 10 üstə gəl 2 üstü 6. Daha sonra buradan da baxırıq ki, elə 2-nin qüvvətlərini aldıq. Elə biz də bunu zaten ikiliyə çevirməli idik. Burada ən böyük qüvvət 2 üstü 12-dir. Bilirik ki, bunu da ikiliyə çevirəndə qabağa bir dənə 1 atırıq. Arxaya da 12 dənə 0. Qabağa 1, arxaya da 12 dənə 0. Yəni bu olur 13 rəqəmli bir ədəd. Və burada 2-nin hansı qüvvətləri varsa, bunlar birlərin sayıdır. Yəni burada mənim 3 dənə birim var. Belə çıxır ki, 10 üstdən 3 çıxaram, bu olar sıfırların sayı. Deməli, 3 birlərin sayıdır, 10 da sıfırların sayıdır. Bizdən də nə istəyir? Birlərlə o sıfırların arasındakı say fərqi. Deməli, 10 dənə sıfırımız var, 3 dənə birimiz var, fərq 7. Doğru cavab D variantı. Daha sonra 73-cü suala baxaq. Deyir ki, bu proqramın nəticəsini müəyyən edin. Def-də yenə xaricdən başlayacağam. Bilirik ki, def-ə birbaşa giriş eləmirik, xaricdən başlayırıq. Bizə boş bir B siyahısı verilib. N siyahısının qiymətləri verilib. For dövrü N siyahısına birbaşa müraciət eləyir. N-nun qiyməti
funksiyanın qiyməti sıfıra bərabər olmadığı hallarda bu həmin elementləri B siyahısına əlavə edir. Bəs gedək görək funksiya nəyi hesablayır? Funksiya ədədi əvvəlcə 10-a bölür. Daha sonra isə fikir verin, siyahımızın bütün elementləri 3 rəqəmli ədədlərdir. Ədədi 10-a böləndə və sonra da 10-a qalıqla böləndə bu verir həmin ədədin ikinci rəqəmini. İkinci rəqəm. Bu da nə deməkdir? Sonra ikinci rəqəm əgər 2-yə bərabərdirsə, o zaman return n1-in özünü qaytarır. Yəni sıfıra bərabər olmayan bir qiymət qaytarır funksiyaya. O zaman da sıfıra bərabər olmur deyə B siyahısına əlavə olunur. İndi baxaq görək. Bizə verilən siyahın elementlərindən hansılarda o ikinci rəqəm 2 rəqəmidir. Həmin üzrə biz seçim eləyəcəyik. Baxırıq ki, 125-in ikinci rəqəmi 2-dir. 622-də ikinci rəqəm 2-dir. Bir də 326-da. Yəni bu elementlər olan zaman B siyahısına əlavə olunacaq. Doğru cavab B variantı. Daha sonra 74-cü sual. Bu bəsit bir məntiq sualıdır. Əslində məntiq yönümlü yanaşmaq lazımdır. Ona görə də heç burada əslində izaha ehtiyac yoxdur. Sadəcə biraz sistemli analiz formasında həll eləmək lazımdır. Həsən papaq və jaket alır burada. Daha sonra 75-ci sual deyir, bu proqram nəticəsi çox sadə sual idi. Deməli, 23-ü 3-ə böləndə qalıq qalır neçə? 2. 2 1-ə bərabərdirmi? Yox. If ödənmir deyə else gedirik. O zaman 23-ü 3-ə bölür, düşür, tam hissə 7 dəfə. Doğru cavab D variantı. Deməli, sual izahımız bu qədər. Növbəti videoda isə 75-dən sonraki sualların izahı olacaq. Yenə də qaranlıq qalan hər hansısa bir sual tipi olarsa qeyd eləyərsiniz.